Bismillahirrahmanirrahim. Salamu alaykum, hörmətli izləyənlər. Həftəlik və həftəlik mühüm xəbərlər proqramımızı köyrüsünüzlər qarşımız. Mən Abdullah Yalpun. Qadirli izləyənlərimiz, bu gün 2024-cü ilin 13-cü oktyabr, yüksənbə. Hər yüksənbə gün atdığında bir həftə cəryanında vətənimiz Şaxurtkistan və dünya gün tərtibli olub ötkən ən mühüm xəbərlərini qısa analiz edən şəkildə futurluğa sunub gəlirik. Qeydonda da aldı bilən bu həftədəki xəbərlərsə mövzuları köçürdüb ötəylər. o'n oltinchi novatlik dunyo sharq turkistonliklar qarindshi va yettinchi navvatlik milliy birlik sho'rasi muvaffqiyatlik oxirlashdi pokistondaki ikki xitoy o'ltirildi amerika majburiy amgaka chetilgan xitoy sherkitni jazolash tizimnikiga qo'shmoqchi mavzuli xabarimiz bo'ldi bu haqda birinchi xabardan boshlab ko'z yugurtib o'taylik 16-cı yunevətlik Dünya Şərq Türkistanlıqları qeyrəndəşlik görüşü və 7-ci yunevətlik Milli Birlik Şurası müvafiqiyyətlik axırlaşdı. Qadrli körmədilərimiz, əlbəttə biz bu yığın səbəblik 4-üncü oktyabrdan başlayıb 7-ci oktyabrdək İstanbulda həməllə məlum olduğundakı Türkiyədəki ən güclük xidmət qılıb gələyətqan Şərq Türkstan Maarif və Əməkrlıq jamiyatki xalqaro shan tashkilotlar birligi nomida e, yillardan bir buyon ikki ming to'qqizdi boshlanib urimchi qatliomi birinchi qtiiqda urimchi qatliom bo'libketib e, bu yig'in namoyish yig'innamoyishta shu yildan tortib toki hozirgacha mana o'n olti yil o'tdi har yili uzluksiz e, davomlashtirib kelayotgan kuniga e, cho'ng yotgan bir faoliyat e, b dunyoni har qayi kelgan bu yığın 3 gün İstanbulda ötküzüldü. Bu səbəblik biz ötkən həftə biz Abdil Xəvar nümayəndəliyi haqqında danışdıq. Şu yığında bu olğanlıqımız üçün. Demək 16 ildən bu gün tamam kılğan bu kənköyləmlik 30-dan çox dövlətdən kəlgan mehmanlar, hər sahədən kəlgan mehmanlar ilə qatnışçı ilə başlandı bu yığın 4-cü oktyabr yığılıb 5-ci oktyabr etdikəndə echilish bo'ldi albatta biz buniki naq maydonda yig'inning birinchi kunigi echilishini huzuriga sundiq qisqa shaklda chunki butun jarayonni buyorda kimlarni nim mazmunda so'zliganligini hammani tilg'ii ilib o'ltirishga albatta vaqtimiz yetmaydi shu qisqa shaklda tilg'iib o'taman boshda bu yig'inni echilishida sharq turkiston xalqaro shar turkston tashkilotlar birligi

keyin shar turkiston o'lim ola birligining raisi doktor olimjon bug'doy so'z qildi um albattaai muhim so'z qildi o'lim olaniki budavadagi roli haqida int muhim so'z qildi orqadan malayshiya amanah nigora partiysi raja dato haji qamarul bahrayn sha so'z qildi um malaysiyadagi muhim bir teşkilatının beşi boğallıq üçün albatta intayin mühim bu dəavağa qoşulduğun əsirlər haqqında söz qıldı. Arqadan Avropa Alimlər Birliyi müavin rəisi Haysem el Haddad söz qıldı. E, onun arxasından Adalet və Tərəqqiət Partiyası Təşkil münasibətlər bölümü müavin rəisi Harun Armağan əbəndi söz qıldı. E, o sözü albatta bu dəavanınki e, tez pikməs bir iradənin sunmas ruhunun bir hekayəsi ikiligini e, bu dəvada Buddha-nın yardımçılarından bir biri bula olduğunu fəxrləndiyini bildirdi. Arxadan Hindistan parlament təzəsi Sujit Kumar əfəndi söz qıldı. Bu qeyd əlbəttə Hindistanın parlament üzvü açığı və başqa yan Hindistanla qatnaşmış nümayəndə vəkillərə in tay mühim söz qıldı əlbəttə Hindistanın bu Şartuqstan məsələsəyə qoşulğan nəsilrə haqqında arxadan Aljiriya parlament üzvəsi Abdulla Əni Musamida əbəndi söz qıldı. Ümum Aljiriya diki Aljiriya də bu məsələni kün tərtib gətirüş məsələsində toxtadı. Arxadan Malayziya alimlər birlikinin rəisi Dato Wan Muhammad Abdul Aziz söz qıldı və Malayziyadan bu lüğün sulumlarını başdan gətirən bir dövlət buluçu ilə va keyin malayshiya xalqini qandoq o'z arkinligini qo'lga keltirganligi shaklda so'zlab shart turkistonnau mustaqil bo'ldii arqidan dunyo uyg'u qurultyi muqa raisi doktor arkin akram so'z qildi qurultayning salomini yotkazib shart turkiston davosi haqida qisqa to'xtaldi va arqidan marakash islom o'lim odi birligi raisi doktor hasan al qattoni so'z qildi va uyg'ur xalqini haqliq davosinin yeni buldu galakını yıkanı kolaydı buldurdu. insan ve medeniyet hareketi reisi Mehmet Güney Efendi söz kıldı. O mu elbette Türkiye'deki en yakın yani Şarkı Türkistan en yakın yakından kimin bulup bir e, mühim muhim şahıs. E, Arkadan Hindonezya Muhammediye Cemaeti İrşat Reisi Tuan Fahmi Salim Efendi söz kıldı. o mu elbette intan bir cemaatinin qirq milliondan ortiq aash kuch va jamoat hamda bu shu e, sharun davoymiz haqida muhim so'z qildi albatta orqadan xalqaro qonunshunoslar birligi raisi najati jaylan apai so'z qildi albatta ularniki so'zlagan har birisini e, nim mazmunda so'zlgan lekin desam uzun e, bo'ibkdih de faqat ismilan ii o'oman orqadan serbiya muftiysi sanat xalitovich e, apani so'z qilib İslam dünyasınınki müsəlmanların güclənməsi keraklik haqqında söz qıldı. Arxadan İslam dünyası iqtisadi təşkilatlar birlikinin rəisi Eyuf Aqbal söz qıldı və onun arxadan Paləstin ölümlü mələk birlikinin baş katibi doktor Muhamməd vali so'z qilib falastin xalqini sharq turkiston xalqini haqliq davosini bilan birga ekanligini bildirdi orqadan bosniya madaniy vizion vahbir raisi abu bakr yahiya apani so'z qildi bosniyanoi yaqin tarixda boshdan kechirgan poji adirni birlashtirib turib bizning davoimiz haqida inta muhim so'z qildi so'z albatta orqadan arnut ehson vahbir raisi korob apai so'z qildi arnauto murini kichik bir davlat bo'simi balqandagi koministannig qandoq zulmlini tilg'aib o'tib shar turkiston davosi bilan birlikda buni tushniriso'zda аrqidin тurкiyяda tуiлгаn ahbarahi abdurahmon uzun

ə üm əl-vətənətdə təsirli söz qıldı. Arqadan Misrin səbiq müavin təşkilatlar naziri Abdullah Əşşan e, söz qıldı e, və Misir xalqının Şərq Türqustan xalqının haqqlıq dəvasını qolladığını bildirdi. Arqadan İY partisi İstanbul Millət Vəkili Muhamməd Satuq Buğra Kavuncu əbəndi söz qıldı. Əlbəttə Türkiyə parlamentindəki bir partiya bulusu ilə Şərq Türqustan dəvasını hər daim gündərtib gə turib turyotganligini bildirdi orqadan turkiya jumhuriti prezidenti bosh maslahatchisi ayxan og'on aadi so'z qildi va so'zni beshidila prezident erdog'anning salomini yetkizish bilan birga bu davonin ta beshidan boshlab turkiyadagi bu marif harakati bu harudi har doim yendi yendiikanligini uzun so'zlar bilan ishbotildi va bunidan keyin ham har doim uyg'ur xalqining yendik ekanligini bildirdi arqadan dunyo olimlar birligi yuksak istishori hayiti a'zosi jamol abdusador so'z qildi u so'zda e, y uyg'ur xalqininki bu haqliq davosini yendi ekanligini bildirdi arqidin istanbul yangi yuz yil universiteti e, qonun fakulteti mudiri shu sobiq aqbartya ah parlament a'zosi professor doktor jalal arbay har doimgidek e, kuchlik e, so'zlar bilan e, yig'inni qaytadan bir yuqori kayfiyatga ko'tirdi har doim ma'lum bo'lgandek demak faqat birinchi kundiki echilish hozirgi so'zlagunim bulardan iborat ya'ni hammasi yani, bir qancha minutdan so'zlaganlar ang ko'p bo'lsa asha olti minut so'zlaganlar yani shuncha jiq mehmon qatnashdi va shu kuni bahinchi oktyabr tushdan keyin yana kveyt malayziya hindonoziya vakillarining so'zlaridan keyin yig'ingan maxsus temalarga ayrilgan birinchi bu tushdan burun echilish bo'lgan bo'lsa Üçünün hepsi ayrım ayrım muhakeme ve tahlil liksiyaları bölümü başlanıp şu gün çününken, bu her bir kişiye belirleyen temalar, şu tuşla tayarlıkkan temalar hakkında ayrım ayrım bu yığında söz kılın devamlı. İrki kırgınçılıkla, mesela Diksiya bölümleri başlayan birinci bölümde İrki kırgınçılıkla milletki görsetken tesirleri ve neticeleri başlayan mı

kec takdidlari bosh temisda buni ko'rdgan holda muokim yurgizilgan bo'lib bu bilimda stanbul universiteti adabiyot доктор doktor umarqul sharq turkiston maslisiga xitoy turkiya nuqtasidan nazar temiz deb so'z qildi халықара, xalqaro inson haqlari ayollar huquqi доктор Шадия Рахман rahman xitoyni temizli söz kıldı. Arkadın İbn Haldun Üniversitesi Siyasi İşler ve Halkara Münasebet Bölümünün okutukçısı Profesör Doktor Yaşar Sari, Hıhtay'ın Otur Asya'da küçüğü siyasi ve iktisadi mm -hmm. nüpuzi temizli söz kıldı. Arkadın Hindistan Cevaharlan Nehru Üniversitesi Halkara Münasebetler Fakültesi'nin Profesör Doktor Mahiş Ranjan Dibata, Cenub Asya'da Hıhtay'ın iktisadi, siyasi ve bir tehditleri teması da söz qıldı. Yaponiya Kagoshima Halqara Universiteti iqtisad professoru doktor Sejinishihara xətt edib ki, yığın ipək vilayətləri və rayonluq xavfsizlik təşdidləri temasında əlbəttə hər biri intay mühim nəhayət məzmunlu sözlərini yığın əhliyə sundu. Əndən 6 oktyabr uch kun burun yii ikkinchi kuni uchinchi qtimli muhokama yig'inidan bosh temisi xitoyning yuksulayotgan kuchi va sharq turkistondagi irqiy qirg'inchilikning xalqarodaki ta'siri bosh mavzusini cho'rgan holda davom qildi bunida xalqaro sharq turkiston tashkiloti bosh kotibi abdurishdadchi qilib bu yerda doktor adrian senis hammamizga ma'lum bo'lgandek butun dunyoda sharq turkiston masalasini yillardan buyon Hər hal xəbərlər atlandı. Nəaiti güclü tədqiqatlar bilan gündərtib tutur atqan doktor Adrian Senes məcburi amgək qərbnin kişilik hüquq mexanizmi və Uyğur irqi qırğınçılığının etiraf qılınışı temasız söz qıldı. Dünya Ölkə Konurluq Temaqa Qatrayı Strategiya Mütəxəssisi doktor Arkin Akram Xitay qərbdə qonuşuda Şərq Türkistan məsələsi temasda Serbiya muftisi Sanat Haditoviç Şərq Türkistan məsələsinin Balkan dövlətləri bilan bulğan münasibəti rəyurluq və rayonlu qaymkarlıq və fürsətlər teması söz quldu. Arqadan 4-ci qətimlik məhkəmə yığını təşkilatları birlikinin İslam dünyası münasibətləri məsuliyyəti Muhammad Uyğurinin rəisçiliyində Xitayın Ərəb İslam dünyasidə günsür eşib atan nüfuzu və Şərq Türqustan məsələsi mövzusu idi. Bu lob doktor İhsam Əbduşəfi Xitayın öltrüşərixdiki menfəətləri və təsiri eşib atan bir pəytdə Şərq Türqustan təvasının Əhməd bu, bu poetdə bunu toxtaldı. Professor doktor Muhamməd Əssəm Lavruzibova Şimali Afrika rayonunda Amerika-Xitay riqabəti və Şərq Türkistan davası temasında, professor doktor Məsrud Səbri ümmət alimlərinin Şərq Türkistan davasını qolladığının rolu temasında Professor doktor İsam Faurl Malkavi Şərq Türküstan məsələsinə Ərəb dünyası və xalqara münasibətlərinin roli temasda, Mustafa Aşur Ərəb İslam mediyasında Şərq Türküstan məsələsi temasında, Xalid Əl-Şərif bolsa, Şərq Türküstan davasında xalqara cəmiətin fikri payda qılış toğrusu da temasda qoxtuldu. Arqadan 5-ci qeydə məhkəmə yığını bolsa, ıı, bu yerdə irqi qırğınçılığı toxtatmaq və işğalətə xatimi vermiş

haqida to'xtaldi advokat hayrul anvar ismoil bo'lsa uyqulari qaritilgan irqiy qarg'onchilikni to'xtatishda islom dunyosini va ijtimoiy tashkilotlarning mas'uliyati va roli temasida professor doktor abdulla ashali bo'lsa xalqaro qonun doirasida sharq turkistonning mustaqilligi temasida so'z qildi Elbette her bir söz yukarı dediğimdek. Sual cevapları ile devam kıldı. Arkadan 6. katımlık mahkem yığına Şarkı Türkistan İnsan Hakları'nın Közü Şemiyet'in reisi Nur Muhammed Mecid Türkistan'ın reisi çelikide Şarkı Türkistan'ın müstakillikleri ve onun prinsipleri başlığımızda devam kıldı. Ee, bunu da Ustaz Abdüselam Alim, Ölüm Alabirlik'in Muhammed Reisi ve Bayan ee, söz kılıp ya yani da Şarkı Türkistan davasının ki e, mahiyeti sharx turiston o'lim oala birli muavvin raisi ustoz sirojiddin aziz bo'lsa sharh turkistoning mustaqilligi fursatlar va qiyinchiliklar temisida sharq turkiston o'lim olar birligi sobiq raisi marmara universiteti o'qituvchisi doktori otaulla shahyar sharq turkiston davosining qimmat qarashlari temisida to'xtaldi 7. oktyabr bo'lsa yig'in oxirgi kuniga kadem koyup bu yada elbette yığın başında işte burun yana Arka, e, Finlandiya Uygur Medyat Merkezi Reis Muhammed Ali Atavullah Nuzgum Kültür Cemiyeti'nin e, reisin Munevar Üz Uyghur Hanım Malayşiya Müslüman Hukuk Tabirliki Vekili Rizvan Hindonezya Tarpadan İnstitutu Katarlık e, bu ya bulan vekilleri e, aldırılan bu ikiliş sözde bir salam sözü kalıp ayrım ayrım söz kıldı arkadan e, Yine bu muhakeme yığın devam kılıp Xalq diplomatiyası yeni fürsətlər və təşəbbüslər başlamasıda məhəcirətçi Türkistan xalqının kimlik krizsi, aldınqə nəsillərin yeni əvladlara mədəniyyət kimliyini ötürməkdə düşkəlgə məsələləri sharq turkiston davosida axborot vositalarini roli sharq turkiston davosidagi xalqarolik tashabbuslar sharq turkiston davosi da yoshlarni roli taraqqiyot va hamkorlik sharq turkiston davasida kishilik huquq tadqiqotlar haqidagi fukrlar sharq turkiston davasida kishilik huquq tadqiqotlari haqidagi fukrlarda bo'ldim sharq turkiston davosi o da mas'uliyati va roli qatorliq bu tirda o'a hozirgi mehmonlarni hammasi ayrim ayrim holata gruppalara bo'lingan shaklda har birisi, o'zini so'zlagan til'aan bu nuqtada nimalarni qiladiganmiz haqida shu gurupniki qandaq xulos chiqaranlii bu yili ushirishda hammasi xuloslangan shaklda yig'in ishtirokchilarga sunildi orqadan bu yerda boshqa yani bu Ensar Afan kösşü cəmiyyətinin ki başqa adı Abdüləhəd Udun Məmmət Rəsulun Uyğur əfandımdan gətirək aytdıqlarımız ki mədə bu gün yosh ösmlər üçün yenidən ixtişamlandıran hal təyirlənən bu 100 məşhur Uyğur kitabını tunüşturub ötdü. Yaxın da çıxmaqcı bu kitab, besilmaqcı. Arqadan Xalqara Peyğəmbər Ensarlər Haqqı heyətinin rəisi Ustad Mühammad Səğir söz qıldı. O sözdə yenə bu Şərqistan davasını İslam dünyasının

Iı, yana mashu yoshlarniki praktikat praktika tarbiyalash masalasida bu yerda ikki oy shu yozda o'tgan yil boshlagan bir programma bo bu yil yigirma olti o'quvuvchinikidvoni har xil eng kuchli shaklda ijtimoiy fikr vositalarda bo'lsin bugungi zamonga loyiq shaklda tunishtirish uchun shu har davlatlar r qaysi davlatlarda turkiyadaki o'qiyotgan uyg'urlar qatorli bular işte aylık terbiyle e, ulaşıp okşu futuruş hem kuvanamızın e, tahtı biriş faaliyeti ötkülüp bunların ki e, kuvan hizmetlerim o Demek ki kadarlık körmelerimiz e, bu şekilde yani internetsiz şekilde okşu futuruştum ama bu şunda çık mezmulla e, sözlendi temla oturup koyuldu. Elbette bu yığınlar ki әр ел қыда күндің күнге жылдың елға өзгір ватқалықының күші ватқалықының ес қылып тұр ватыңыз. Бұ әлбәтті әр қайсыны мәккелі өз дөйләтірге қайтқан деген чүкім еліндіған, чүнке әр елі нұрғым пилалыға түзіліп кетілді. Шар Түркістан дәвайымыз үшін нұрғым яқшы қызметлерінің рой апқа чықшыны өміт қылымыз әлбәтті. Техіма күшілік әлетті пағайет robbim nasib qilsin deymiz xo'sh endi bir xabarimiz kelsak pokistonda ikki xitoy o'ldirildi albatta Pakistan masalasi masi mə davomli qalatda. Buning o'xshash hujumlar pat-pat yuz berib turyati l bilgandek bu xitoyniki rayonidagi beshamliki nomussizligi, hamma hech qanday narsa ko'z kelmasdan rayonni qilayotgan bosh boshtiqlik baş sabablik albatta rayonniki buni bilgan davlatlarmi kuchlik shaklda ba'zilari davlat shaklda posiya bodigan bo'lsa pokistonda aoctand bo'libmi xitoydan bu yo'lsiz nimalarga shunday hujumlar bo'lib turodi pokistonning qarachi shahrida ikki xitoy puxrasi o'ltirildi busumruq to'g'rida berilgan xabar xitoydan pakistonin istamabasa ikki xitoy puxrasini qarachi shahrida o'ltirilganligi haqida bayonot e'lon qilib xitoydin pokiston hukumatidan vaqadrhol takshirib javobgarlarni tezdan qo'lga olishini va sudqa tortishini talab qiladianliqini bildirgan e, xitoy elchixonasi xitoy bayonotida vaqda oz deganda ikki xitoy puhrasini o'lganligini va nurg'un xitoy ular bilan birga boshqa kishilar noiorai xitoydan bu hujumayblaydi har doimqi quruq gaplar e, buni tilg'agan e, xabardi xaaryana tungun kechda ya'ni shu voqea yuz bergan kuni Keşide Pakistanın cənubundakı Karaca şəhərində Cinnah xalqara ayırdırumuğa yaxın yerlərdə Xitay elektrik şirkətinin xidmətçilərini ələmənən avtomobil atı ilə deyilən bomba hücumu qılınğanlığı bildirilib. Aradan bir qanç saat ötəndikdən ki Pakistanın qərb cənubundakı Balucistan ölkəsində fəaliyyət qılıb atan Baluc azadlıq ordusu bu hücumun cavabkarlığını öz üstünə aldığını

bund keyingi nishonimiz bu ilgarkisi e, nishonimiz e, shu bo'ladi chunki bu yerda e, holamaymiz xitoyniki bu shaklda biz chunki ularni o'zini buziminda chiqayotgan boyliqlardan foydalanmaganlik uchun oshundaq e, hujumni davomlashtirganligni bildirib kelyatdi bular albatta e, pokistonda yaqinqi yillardan buyon xitoyni hammamiz bilgandek atalmish bir e, balbaq bir, bir yo'l filani bilan o'z e, cho'ntagiga cho'gtatib xitoy bir rayunlarda shu atalmish bir balboq' bir yo'l tashabbusi bu kirgan rayonnin hammasini qandaq fojibe qaga bo'g'ilib xitoyga qul bo'lish qitayda bo'layotgan bo'lsa yana nurg'un rayondiki shu yerdaki xaliqni hayotia zo'r qiyinchiliklarni keltirayotganligi hammizga ma'lum bir masala shu pokistonda bo bu masala sababli shu xitoy Pakistan iqtisodiy koridori ideibkang ko'lamlik energiya vason qilan hujumlarni kun suri ko'payyotganligini hammiz his qilib turyapmiz xo'sh yana bir xabarimizga kelsak amerika majburiy amgaka chetilgan xitoy shirkitini jazolash tizimnikiga qo'shdi asli qo'shmoqchimas chunki buyeda bu amerika avazni xabarda berildi ilgarkidaklam hozir qanchalag'an shirkatlar biz qanchalian qadam xitoynin shu ismlari berilgan shaklda qaysi qaysi shirkatlarniki o'sha majburiy amgak sabablik jazo tizimnikiga qo'shilib Bu şloğanlığın həməsini bilməs biz. Nurqon Xitaydan mallarının təməcində tutulğanlıqını biləms. Həmsə şoğ uğur məcburi amgəyə çətilğanlıq səbəblik. Bunu Amerika Dövlət Bihatarlıq Nazirliyi 2 oktyabr Xitay Poladı məhsulı ishlab çıxarğucu şirkətə və Xitayda süni üsullar bilan yasalğan tatlıq türüm ishlab çıxarğucu şirkətinin Amerikağa mal import qilishini qilishini cheklaydiganliini e'lon qilgan amerika hukumati bu ikki shirkatni xitoy ishshar turkiston rayonidagi majburiy amgakka siylisha chetishliq deb ayblagan bu harakat vashingtonning kishilik huquq huquqtasandhilik bilan munosibatlik deb qaragan import qarishi ijro qilish doirasini kengaytishi deb qaraldi amerika davlat bexatarlik ministrligi e'lon qilgan bayonotida bu ikki xitoy shirkitinin uyg'ur majburiy amgakining oldini olish qonuniga asosan qurilgan cezalandıran orullar tezimdeki koşul galakını ilan kılgan. Devlet bir hatalık siyasetin muavin ministeri Robert Selveris, bugünkü hareket Amerika'nın temelli sencirdeki mecburi emgekini yoktuş ve barlak kişilerinin kişilik hukukuğu hürmet kılıçkı yetekleyip, kıymetimizin saklayıp kılış iradimizin yeni bir katım ispatlı diye. İçkandak kesip halıgançı çekilemeye uçurmaydı. Biz devamlı kesipler ara orullarını inihlap, eksplatasiye və su y istimalda su y istimaldan faydalanmaqca olan şirkətlərin məsuliyyəti tərtimiz digan şəkildə söz qıldı. Amerika Dövlət Təhlilik Ministrliyinənin 2022-ci ilin 6-cı aydan başlayıb Xitaynaş Şərq Türkində jira qılıb atan məcburi amge səlişli çetiləngən cəmi 75 Xitay şirkəti hazırgəcə qada sisteminə kərgüzülğən indi. Cəzalandır sisteminə yenidən qoşulğan 2 Xitay şirkəti olsa, bu xəbərdəki 2 Xitay şirkətinin ism bolsa ə, Bavogoro, Hişincan, Bay Tümür, ee, Bay Tümür ve Polat Tümür çeklik şirketi ve Çancı Guanghui yemeklik materyalleri çeklik şirketinin ibaret bu iş şirket e, koşulgan aynı şu karit Demek e, ki kaderlik e, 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 bu haftadaki haberlerimiz bu adında ibaret haberimiz umumi saniye 3 ama birinci bu hafta yani өткən yəni bu həftənin içindəki 10-cu ayın 4-cü günün başlanıb ən gün dərsimizdi buğan bu görüşüş yığıncağının xəbər biraz uzun olduğu üçün şübu şü xəbər bilan kupayylnımız əlbəttə qalan xəbərlərimiz hər günə huzurunuzda buvət idi gündəlik xəbərimizdə Allah ömür versə ədiki gündəlik xəbərimizdə həftə əbdə axırda əbtilik xəbərimizi körləşəkcə aman buğaşlar salamualeykum və rəhmətullah və bərəkətu